Tovuzda karantin qaydalarına zidd olaraq təşkil olunan Xınayaxtı Məclisinin qarşısı alınıb. Tovuz rayon polis şöbəsinə rayonun Abulbəyli kəndində yaşayan Yaqub Məmmədovun karantin rejiminin qaydalarını pozaraq gizli şəkildə qızına Xınayaxtı mərasimi keçirməsi barədə məlumat daxil olub. Polis əməkdaşları dərhal söz gedən ünvana gəliblər və 40 nəfərlik məclisin keçirilməsinin qarşısı alınıb. Bəlli olub ki, Yaqub Məmmədov polisdən yayınmaq üçün xına mərasimini qudası Fazil Mehdiyevin evində keçirib. Öz ailəmizdən bir yerdə kimsən yığıncaq elədi, o gəldi. Nə yığıncaq idi? Xınayaxtı. Xınayaxtı? Karantin qaydalarını pozduz. Peşmansız. Məclisdə iştirak edən şəxslər barələrində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilərək cərimə olunublar. Məclisdə iştirak edib polisdən yayınmağa cəhd edən digər şəxslər barəsində araşdırmalar davam edir.